Uşaqlar, bugünkü dərsimiz burjuaziya statlarıdır. 1840-cı illərdə kəsilən statlar feodal xarakteri daşıyırdı. 19-cu əsrin ikinci yarısında Şimali Azərbaycanda kapitalist münasibətlərin inkişaf etməyə başladı. Rusiyada fabrik, zavod istehsalının inkişafı bütün ölkənin kapitalist inkişaf yolunun keçməsinə, feodal təsərrüfat sisteminin böhranın güclənməsinə böyük təsir göstərdi. Bu sistem şəraitində icbari əmək az məhsuldar idi və sərfəli deyildi. İnkişaf etməkdə olan sənaye azad işçi qüvvələrinə ehtiyac var idi. Amma kəndlər təsərrüfat asılılığı olub, feodal mülkədar torpaqlarını təhkim edilər. Burjuaziya statları isə sosial, iqtisadi və mədəni inkişafına səbəb oldu. Yeni sosial təbəqələr, yəni milli burjuaziya, fəhlə sinfi və yeni ziyalıların meydana gəlməsinə səbəb oldu. İndi Şimali Azərbaycanda sosial iqtisadi vəziyyətə baxaq. 19-cu əsrin ortalarında Rusiya feodal və aqrar ölkə idi. Hakimiyyət yalnız feodal zədələn təbəqələrin əlində cəmləşmişdi. Şimali Azərbaycanda vəziyyət ağır idi. Bunun əsas hansı idi? Baxaq ora. Əhalinin əsas hissəsini təşkil edən kəndlər dövlətdən və feodaldan asılı vəziyyətdə qalaraq torpaq mülkiyyəti hüquqlarına malik deyildilər. Feodal zədələnlər torpaq mülkiyyətinə kəndlər üzərində hakimiyyət malik olsalar da dövlətin inzibati idarə işlərinin kənarda qalmışdılar. İdarəçilik hüququ yalnız zadəgan əsilli Rus məmurlarına məxsus idi. Sənətkarlar və tacirlərin vəziyyəti qənaətbəxş deyildi. Rus işğalı Azərbaycanın tacirlərin şərq ölkələri ənənəvi ticarət əlaqələrinin qurulmasına səbəb olmuşdu. Zadəgan feodalların sənaye malları əldə etmək üçün vergilərin artırılması kəndlərin arzına səbəb olurdu. Rusiyanın Krım müharibəsindəki məğlubiyyəti onun hərbi texniki və sənaye cəhətdən dünyanın aparıcı ölkələrindən geridə qaldığını göstərdi və təsərrüfat rejiminin çöktüyünü, ölkə daxilində artan bütün ziddiyyətlərin aşkara çıxmasına səbəb oldu. Burjuaziya statlarına baxaq. Çar hökuməti burjuaziya statına keçmək məqsədi bunlar idi. Ölkədə sosial partlayışın qarşısını almaq, üstən aqrar ölkədən sənaye ölkəsinə çevirmək, feodal təsərrüfatın cəmiyyəti burjuaziya cəmiyyəti ilə əvəz etmək, iqtisadi inkişafını təmin etmək idi. Kapitalist sənayesinin inkişafına mane olan amilləri aradan qaldırmaq idi. Bunun üçün də Çar 2. Aleksandr 1861-ci il 19 fevral tarixli fərmanı ilə Rusiya mərkəzi ayətlərində təkimçilik hüququnun ləğv olması haqqında əsasnamə qəbul etdi. Bununla da Rusiyada islahatlar başladı. Bu islahatlar ilk növbədə daxildə, yəni ruslarla yaşayan bölgələrdə aparıldı. Lakin kapitalizmin inkişafı ölkənin ümumi yüksəlişə nail olmaq, sənayenin tələbatını ödəmək və hökuməti daha da az məhdud formada müstəmləkələrdə, o cümlədən Azərbaycanda istehlak etməyə məcbur oldu. 1864-cü ildə Balaxanda neft mədənləri kəndlilərin məcburi əməyi ləğv edildi. 1865-ci kənd cəmiyyətləri əsasnaməsində isə bunlar bildirilirdi. Mülkədarların kəndlər üzərində polis məhkəmə hüququ ləğv olunsun və seçkilə orqan olan kənd idarəsi yaradılsın. Belə ki, 1865-ci əsasnaməyə əsasən kənd idarəsinə müəyyən təsiri qalsa da, kəndlər üzərində hakimiyyətin xeyli azaldı. Bu əsasnamənin məhdudiyyətləri bunlar idi. Torpaq yenə də bəy bağlarının mülkiyyətində saxlanıldı, vergilərin ümumi miqdarı dəyişməz qaldı. 1870-ci il 14 may kənd əsasnaməsində isə baxacaq ki, 2. Aleksandrın verdiyi əsasnamə bu idi. Əsasən hansı məsələlərə toxunulurdu? Torpaq mülkiyyəti, kəndlərə par torpağa ayrılması, vergi və mükəlləfiyyətlər, kəndlərin feodal asılılığına azad olunması və torpaq sahibləri və kəndlər arasında münasibətlər. Əsasnamənin məzmunu bunlar idi. Torpaq məsələsinə baxaq. Əsasnamədə satın alınacaq torpağın dəqiq miqdarı göstərilmirdi. Burada qeyd edilir, kəndlər istifadəsində olan torpaqlar onların daimi istifadəsinə verilsin. Hökumət mübahisəli məsələləri həll etmək və sahibkarlara artıq torpaq sahəsini kəsmək hüququ verməklə 5/7 norma müəyyən etmişdi. Hər bir kənddə yalnız 5/7-dən çox olmamaq şərti ilə öz pay torpağını satın alıb şəxsi mülkiyyətin keçirmək hüququ verildi. Bunun müqabilində kəndlər bəylərə ödəniş verməli idi. Amma bu məcburi deyildi. Kəndli pay torpağının hissələrini və bütöv şəkildə sahibkarlara qarşılıq razılaşma arasında satın ala bilərdi. Kəndlilərin əlindəki 5/7-dən artıq torpaq isə mülkədarların xeyrinə kəsib götürülürdü. Lakin 5/7-dən az olan torpaq isə əlavə torpaq verilməsi nəzərdə tutulmurdu. İndi burada mülkədarlar aşağıdakı hallarda əvvəlcədən malik olduğu torpağın artıq hissəsini kəsib götürmə hüququ verildi. Kənd icmasının pay torpaqlarının hər bir kişi öz normasından çox olmadıqda və mülkədar kənarlı torpağın üçdə bir hissəsini az qalardısa. Bu hüquqdan istifadə edən mülkədarlar ən yaxşı əraziləri öz mülkiyyətində saxladılar. Kəndlinin daimi istifadəsində olan heyvandarlıq torpağı, meyvə, tut, üzüm bağları, əkin sahələri onun pay torpağı hesab edilirdi. Sahibkar kəndlilərin bu vaxta qədər əlində belə torpaqlar daimi istifadə hüququ da verildi. Bu torpaqdan istifadə sabitlik yaradıldı. Belə ki, hər bir şəxs istifadə etdiyi torpaq payının nəslin davamçısı verilirdi. Nəslin davamçısına verildi. Sahibkarların torpağa geri alma hüququ yox idi. Bahalıq səbəbindən torpaqlarını satın ala bilməyən kəndlər isə əvvəlki qaydada mülkədarlara və dövlətə vergi verməkdə davam edirdilər. Vergi məsələsinə baxaq. Bir yer ləğv edilərək pul ödənişi ilə əvəz olundu. Bir yer və müxtəlif peşə işləri, yəni peşə işləri əvəzinə mülkədar torpaqlarında hər bir desətinə görə pul mülkiyyəti tətbiq olundu. Bu kənddə kapitalist münasibətlərin inkişafına mühüm təsir göstərdi. Məhsul vergisi malcəhət və bəhrə hər zamanki kimi əsas yer tuturdu. Bununla belə məhsulun onda birini bəyə ödənilməsi qaydası saxlanıldı. İslahatda meşələrdən istifadəyə görə də vergi ödənilməsi nəzərdə tutulurdu. Feodal asılılığın ləğv edilməsi, Azərbaycan sahibkar kəndləri şəxsən azad edildilər. İslahat hakim zümrəyə qeyri-iqtisadi asılılıq imkanı verən qayda və qanunlar ləğv etdi. Kəndlər öz torpaqlarını satın ala bilməyib, mülkədarı iqtisadi cəhətdən asılı qalsalar da, bu şəxsi asılılıq deyildi. İslahatın bu xüsusiyyəti sahibkar kəndlər arasında feodal asılılıq münasibətlərinə zərbə vurdu.
Qeyd var burada. 1870-ci ildə əsasnaməsi Azərbaycanın sahibkar torpaqlarına şamil edilirdi. Bu da ümumi kəndli kütləsinin 5%-ni təşkil edir. Buna görə də bu islahatlar dövlət Azərbaycan kəndlərinin köçürülməsinə səbəb ola bilmədi. 1874-70-ci il 14 may əsasnaməsinin məhdud cəhətləri isə islahat yalnız sahibkar kəndlərinə aid edilir və kəndlərin əksəriyyəti təşkil edən dövlət kəndləri islahatdan kənarda qaldı. Dövlətin kəndliyə maddi yardım göstərməməsi onların hamısını öz torpaqlarına mülkiyyətinə çevirməyə imkan vermədi. Kəndlilər əvvəlki qaydada vergi və mükəlləfiyyət daşımağa məcbur oldular. Sahibkar kəndliləri istifadə etdikləri torpaqların torpaq sahibinin ixtiyarında qaldığını qeyd edirdi. Buna görə də sahibkar kəndlilərin əksəriyyəti öz pay torpağı mülkiyyətçisi ola bilmədilər, uzun müddət müvəqqəti mülkiyyətçi vəziyyətində qaldılar. Çar hökuməti 1912 və 1913-cü verdiyi Cənubi Qafqaz quberniyaları torpaqların məcburi satın alması haqqında qanuna əsasən sahibkar torpaqları müvəqqəti mülkiyyətdən azad ola bilmişdilər. 1870-ci il əsasnaməsi mülkədarların mənafeyinə uyğun idi. Çar hökuməti islahatı elə keçirməyə çalışırdı ki, mülkədarlara zərər vurmasın və onların torpaqlarına əldə etdikləri ümumi gəlir azalmasın. Çar hökuməti siyasi hüquqlardan məhrum etdiyi Azərbaycanın zadələnlər arasında gəlirin zəifləməsi nəticəsində narazılıq artmasını istəmirdi. Çarlizm yalnız torpaq hüquqlarını tanımaqla öz tərəfinə çəkdiyi müsəlman mülkədar zadəganları kəndlilərdə bütün nüfuzan malik olduqları lazım gələrsə də öz kəndlilərinin mübarizəyə qaldıra biləcəyini anlayır və bundan çəkinirdi. İndi 1870-ci kəndə əsasnamə islahatının nəticələri və əhəmiyyətinə baxaq. Kənddə təbəqələşmə gücləndi. Orta kəndlər öz torpaqlarını satın alaraq tədricən varlı kəndlilərə, yəni qolçomaqlara fermerlərə çevirdilər. Sayı artan az torpaqlı və torpaqsız kəndlər mülkədarların qolçomaqların təsərrüfatından muzdar, yəni muzlu işçi kimi çalışmaq məcburiyyətində qaldılar. Belə ki, kənddə kapitalist münasibətlər formalaşmağa başladı. Torpağı satın ala bilməyən, amma kənddə qalmağa məcbur olan kəndlilər isə müvəqqəti mülkiyyət vəziyyətinə düşdülər və 1881-ci ildə Rusiyada müvəqqəti mülkiyyət ləğv olunduğu halda Azərbaycanda 40 ildən sonra, yəni 1912-ci ildəki islahata qədər müvəqqəti mülkiyyətçi olaraq qaldı. Sahibkar kəndlərin əksəriyyəti pay torpaqlarını satın alaraq öz mülkiyyətini çevirə bilsələr də mülkədar kəndliləri məsul olduqları torpaqlara daim istifadə etmə hüququ verildi. Ona görə də 1870 kənd islahatı burja xarakteri daşıyırdı və kəndlər artıq hər bir desətinə görə torpağa görə natural vergi olan malcəhət və müəyyən qədər pul ödəyirdi. Buna görə də öz pay torpaqlarından gördüyü məhsulun yerdə qalan əsasında azad şəkildə istifadə edə bilərdilər. Rusiyada keçirilən 1861 kənd islahatının fərqi isə o idi ki, dövlət kəndlərinə aid edilmirdi. Rusiyada isə 1866-cı ildə bu aid edilmişdi. Torpaq satın alma məbləği Rusiyadakı qiymətdən dəfələrlə yüksək idi. Kəndliyə öz torpağını satın alıb mülkiyyətə çevirmə hüququ verilsə də, buna görə də satın alması üçün müəyyən miqdarda pul ayrılmamışdı və bu da sahibkar kəndlilərinin müvəqqəti mülkiyyətçi olaraq qalmasını davam etdirdi və 1912-ci ildə qədər bu proses davam etdi. Rusiyada 1881-ci ildə bu proses dayandırıldı. Yəni 1881-ci ildə hüquq verildi və onlara yardım olundu. Müvəqqəti mülkiyyətdən azad olundular. Lakin Azərbaycanda 1912-ci ilə qədər davam etmişdi bu hadisə. Daha sonra 1847 və 70-ci kənd əsasnaməsinə oxşar cəhətlərinə baxaq. Kəndlərin feodal asılılığı ləğv edilməsi nəzərdə tutulurdu və malcəhət vergisinin alınması nəzərdə tutulurdu. 47 və 70-ci əsasnaməsinin fərqlərinə baxaq. Əsasən də 70-ci il əsasnaməsinin fərqi sahibkar kəndlərinə aid edilirdi. Kəndlərin 5 hissəsindən artıq torpaq sahəsi mülkədərin xeyrinə kəsib götürülürdü və kəndliyə öz torpaqlarına xüsusi mülkiyyət çevirmək üçün satın alma hüququ verilirdi. İndi 1866-cı ildə keçirilən məhkəmə islahatına baxaq. 1866 məhkəmə və 1878-ci ildə şəhər islahatları bu islahatlar arasında daha mütərəqqi xarakteri daşıyırdı. Əvvəlcə Rusiya mərkəzi quberniyada keçirilən bu islahat formalaşdıqdan sonra burjuaziya təbəqəsinin cəmiyyətin həyatının idarə olunmasına şərait yaratmaq məqsədi güdürdü. Bu monarxiya və zadəganların mütləq hakim mövqeyini tutduğu ölkələrdə burjuaziya cəmiyyətini yaratmaq üçün ilk addım olmuşdur. Lakin Cənubi Qafqazda islahatlar məhdud formada tətbiq olunurdu. Hazırlığı yavaş gedən məhkəmə islahatı Cənubi Qafqazda 2 il sonra 1866-da keçirildi, yəni Rusiyada 1867-də keçirilmişdi. İslahatın gətirdiyi dəyişikliklər əvvəlki məhkəmə ənənəsinə kəskin fərqlənirdi. Yeni məhkəmə əsasnamasının prinsipləri bunlar idi. Qanun qarşısında bütün təbəqələr formal bərabərliyi, məhkəmənin açıq keçirilməsi, hakimlərin müstəqilliyi və ittihamçı və müdafiəçinin çəkişməsi də bu prosesin bu prinsipin əsasını təşkil edirdi. Məhkəmə nizamnaməsi haqqında qanunla məhkəmə hakimiyyəti icra orqanlarına ayrıldı və 1860 məhkəmə islahatının mütərəqqi cəhətləri də bunlar idi ki, əhalinin bütün təbəqələri üçün ümumi məhkəmələr yaradıldı, məhkəmə icraçıları açıq keçirilməli idi və məhkəmədə vəkillərin iştirakına icazə verilirdi. Mənfi cəhətləri isə bu idi: islahatın bütün zümrələrdən təşkil edilən anti-icra məhkəmələri yaradılmadı, yerli əhalinin məhkəməyə hakim olmasına imkan verilmirdi, hakimlər Qafqaz danışığı tərəfindən ruslardan və ya xristian dininə mənsub olan cücə xalqlardan təyin olunurdu. Məhkəmə hakimləri mülki işlərdə yerli əhalinin dili, adət-ənənələrini bilmir və burada onlara görə nəzərə alınmırdı. Şahid ifadələrini qəbul etmir, yalnız yazılı sənəd tələb edirdi. Bu dövrdə belə sənədlər adətən olmurdu. Məhkəmə işləri yalnız rus dilində aparılırdı. Proses iştirakçıları bir-birinə başa düşmələri üçün tərcüməçi vasitəsilə danışmağa məcbur olurdular. Yerli əhalinin məhkəmə hakimləri icazə verilmədiyi üçün 19-cu əsrlərdən başlayaraq Rusiyada universitetlərində hüquq fakültəsinin təhsil almış Azərbaycanlılar vəkil kimi də çıxış edirdilər. Onların arasında Əlmərdan Məktubçubaşov və Fətəli Xaxoyski kimi şəxslər də məşhur idi. Qafqazın müxtəlif bölgələrində adamlar bu vəkillərin məhkəmədə etdikləri çıxışları dinləmək üçün Bakıya gəlirdilər.
Bu vəkillərimiz şəxsləri əsasən haqsızlığa məruz qalan, böhtan və şərlə üzləşən müsəlmanları müdafiə edir və çox zaman məhkəmə prosesində onları təmizə çıxarmağa nail olurdular. 1866 məhkəmə statının Rusiyadakından fərqi bu idi. Çarizmin müstəmləkəçisi xəttində sadiq qalaraq Cənubi Qafqazda yerli əhalisinin göydə qalmasını bəhanə edərək məhkəmə nizamlarının tətbiqində bir sıra mühüm mədələri nəzərdə tutuldu. Antlı iştirakçılar məhkəmədə yaradılmamışdı. Səbəbi Rusiyada yerli əhalinin məhkəmələrdə cüzi də olsa iştirakçıya imkan vermək istəməməsi idi. Rusiyada hakim seçkiləri keçirildiyi halda Şimali Azərbaycan onlar Qafqaz danışıqları tərəfindən Rus və ya digər xəstələr nümayəndələri tərəfindən təyin edilirdi. Cənubi Qafqazda məhkəmə idarələri üzərində ümumi nəzarət isə canişin heyətləri keçirilirdi. Antlılar məhkəməsinə baxsaq, burada sübutları dinləmək, qərəzsiz hökm çıxarmaq üçün and içmiş şəxslərdən, yəni müsiflər heyətindən ibarət məhkəmə orqanı olmuşdu. 19-cu əsrin kəndli çıxışlarının artmasına görə Çarizm məhkəmə və inzibati polis zülmünü gücləndirdi. Bundan sonra kəndlilərin məmur və mülki adamların həyatına mülkiyyətdən zərər vurmaları ilə bağlı cinayət işləri hərbi dairə məhkəmələrinə verilirdi. Burada isə ölüm hökmü adi hala çevrilmişdi. İndi şəhər islahatlarına baxaq. 1878 Rusiyanın şəhər sərhəd keçməyə vadədən səbəblər isə kapitalist məhsulatlarının inkişafı, şəhər asili sürətli artımı və burada vəziyyətin mürəkkəbləşməsi, tacir və sənayetçilərin ictimai siyasi prosesdə iştirak etmək tələbləri idi. İslahata qədər şəhərlərin idarə olunması şəhər təsərrüfatının polis idarələrinin əlinə cəlb etmişdi. Rusiyada 1870-ci ildə hazırlanan şəhər özünü idarə etmə haqqında əsasnamə Şimali Azərbaycanda 1878-ci ildə ilk dəfə məhdud formada Bakıda, bir qədər sonra isə İrəvanda tətbiq olundu. 1878-ci il şəhər əsasnaməsi Bakıda keçirilən şəhər əsasnaməsi haqqında danışaq. Bakıda şəhər duması, yəni şəhər bələdiyyəsi yaradıldı. Bakı şəhər duması seçkiləri əsasında yaradıldı və burada yalnız 25 yaşına çatmış şəhər vergilərini ödəyən, yəni şəhərdə vergilərini ödəyən dövlətin müəyyən etdiyi əmlaka malik olan şişəli iştirak edirdi. Fəhlələr, xırda qulluqçular, yəni xırda burjuaziya, sənətkarlar, ziyalılar, əksəriyyətli qadınlar və 25 yaşına çatmamış kişilər bu hüquqlardan, bu seçkilərdən kənarda qalmışdı. Şəhər dumasının icra edici orqanı şəhər idarəsi adlanan bələdiyyə idarəsi başçıları qlava adlanırdı. Tərkibində tərkibini isə qubernator təsdiq edildi və bütün işlər rus dilində aparılırdı. Şəhər özünü idarə etmə orqanları o cümlədən Bakı şəhər dumasının məhdud səlahiyyətlərə malik idi. Vergi və rüsumları təyin etmək, bazarları açmaq, şəhərlərin sanitariya vəziyyətini təmin etmək, yanğınla mübarizə abadlıq işləri aparmaq, şəhər təsərrüfatını idarə etmək və şəhərləri sahiyyə və xalq təhsilinə nəzarət etmək idi. İndi 1890-cı il tam hüquqlu şəhər özünü idarə etmə tətbiq edildiyi şəhərlərə baxaq. Yezavati və Şuşa idi və 1890-cı il məhdud hüquqlu özünü idarə etmə tətbiq edildiyi şəhərlər isə Lənkəran, Şəki, yəni Nuxa, Quba və Şamaxı idi. Şəhər islahatları müstəmləkə siyasətini göstərən faktlar bunlar idi. Dumalı seçkilər əmlak sənədlərinin tətbiq edilməsi və Duma üzvlərinin yalnız 50%-nin qeyri-xristianlardan ibarət ola bilməsi idi. Şəhər islahatlarının mütərəqqi cəhətləri seçki orqan olaraq yaradıldı. Abadlaşdırma, təhsil və mədəniyyətin inkişafına müsbət rol oynadı. Bu vaxta qədər idarəçilik işlərinə kənar edilmiş yerli əhaliyə seçmə və seçilmə hüququ verildi. Milli burjuaziyanın nümayəndələri olan Hacı Zeynalabdin Tağıyev, Musa Nağıyev və Həsən Bəzərdayev bir neçə dəfə Bakı şəhər dumasının üzv seçilmiş ya onun işində fəal iştirak etmişdi. Hacı Zeynalabdin Tağıyev öz xərci ilə şəhərdə yağında mühafizə deposu düzəltdirmiş. Hacı Zeynalabdin Həsən Bəzərdabı Dumada məşrəf və tip, həmçinin su təchizatı komissiyalarının üzvü olmuş, yeni tipli məşrəblərin yaradılması, ana dilində təlim keçirilməsi, təməli icbari təhsilin tətbiqi ilə bağlı tələblərlə çıxış etmişdi. Şimali Azərbaycanda 19-cu əsrdə keçirilən budca islahatları kənd cəmiyyətinin icbari idarəsi haqqında əsasnamə 1865, məhkəmə islahatı 1866, kəndli islahatlar haqqında əsasnamə 1870 və şəhər islahatları 1878 və 1892-ci ildə keçirilmişdi. 60 və 70-ci illərdə budca islahatları nəticələrinə baxaq. 19-cu əsrdə keçirilən bu islahatlar 40-cı illər islahatlarla kömək müstəmləkə xarakteri daşısa da Azərbaycan mühüm dəyişikliklərə səbəb oldu. Azərbaycanda yeni sosial, iqtisadi münasibətlərin yaranması kapitalist sənayenin inkişafına təkan verdi. Sənaye və kənd təsərrüfatında gedən proseslər kapitalist cəmiyyətin xas olan cəmiyyət sosial təbəqələri fəhlə sinfi və milli burjuaziyanın formalaşmasına gətirib çıxartdı. Göçənin iqtisadi cəhətdən inkişafı mədəniyyətin bütün sahələrində təhsil, elm, incəsənət və memarlıqda yüksəlişə səbəb oldu. 19-cu əsrin ikinci yarısında Azərbaycanda Avropa təhsilli yeni ziyalı nəsil meydana gəldi. Məhz bu ziyalı xalqın maariflənməsində, milli şüurun formalaşmasında mühüm rol oynadı. Yeni ziyalı nəsil və milli burjuaziyanın köçən nümayəndələri milli azadlıq hərəkatının önündə gedərək xalqın müstəqil dövlətçilik yaradılmasına səfərbər etdilər. Dərsimiz bu qədərdir. Ümidvaram faydalı olar. Burada xüsusi qeyd olunmuş bəzi rənglərdə qeyd olunmuş məlumatlar var. Onlara xüsusi diqqət edin və sağ tərəfdə də həmin dövrün 19-cu əsr və 20-ci əsrin əvvəlində olan Azərbaycan inzibati quruluşu var, quberniyalar var, qəzalar var. Onlara baxıb diqqətlə məlumatınızı yeniləyə bilər və artıra bilərsiniz. Ümidvaram sizin üçün faydalı olar. Sizə uğurlar arzulayıram.